Salam, axşamınız xeyir. Elə indicə biz Prezident Əliyev və Başnazir Nikol Paşinyanla gözəl və çox səmərəli görüş keçirdik. Cənubi Qafqazda sabitlik, təhlükəsizlik və çiçəklənmə Avropa İttifaqı üçün olduqca mühümdür. Ona görə də biz bütün müsbət səyləri, etimad yaratma tədbirlərini dəstəkləməklə məşğuluq və bu gecə böyük bir irəliləyişə nail olduq. Bu isə deməkdir ki, biz hamımız birlikdə sülh danışıqları üçün konkret prosesə başlamağa və mümkün sülh sazışını hazırlamağa və bu sazış üçün bütün zəruri elementləri həll etməyə qərar vermişik. Biz həmçinin həssas məsələlər olan delimitasiya məsələləri ilə bağlı işçi qrupu birgə komitə ilə bağlı razılığa gəldik. Əminəm ki, növbəti həftələrdə əldə olunacaq tərəqqini nəzərdən keçirmək üçün bizim aramızda güclü kommunikasiya və koordinasiya olacaq. Cənab Prezident, sizcə sülh sazışının imzalanması nə qədər çəkər? Bunu proqnozlaşdırmaq çətindir. Amma dekabrda Brüsseldə hər iki liderlə ilk şəxsi görüş zamanı mən hiss etdim ki, maraqlı bir addım atıldı. Tərəflər bir-birini dinləməyə və bir-birini narahat edən məsələləri, prioritetləri, hər iki tərəf üçün həssas olan məsələləri daha yaxşı anlamağa meyilli idilər. Bu birinci vacib element idi. Bu arada mənim müntəzəm olaraq hər iki liderlə telefon danışıqlarım olum. Biz bu axşamki görüşə çox hazırlaşmışıq. Biz buna vaxt ayırdıq. Bilirsiniz ki, nahardan əvvəl mənim hər iki liderlə iki tərəfli görüşüm oldu. Səmimi desəm, düşünürəm ki, biz çox gərgin çalışırıq, irəliləyiş var. Hər iki tərəfdə olan çağırışları və çətinlikləri göz ardına vurmuram. Lakin hesab edirəm ki, irəliləyişə nail olmaq, əməkdaşlıq etmək, prioritetləri birlikdə ata biləcəyimiz konkret addımları müəyyən etmək üçün ortaq iradə var. Cənab Prezident, deyə bilərik ki, biz sülh sazışına yaxınlaşırıq. Əminəm ki, bu gecə biz düzgün istiqamətdə mühüm bir addım attıq. Əlbəttə, bu hər şeyin həll olunduğu anlamına gəlmir, lakin bu o deməkdir ki, biz irəliləyişə nail olmuşuq. Çünki biz ortaq məxrəcə gəlmək üçün bütün regionda sülh, təhlükəsizlik və sabitliyi təmin etmək üçün ümid edirəm ki, mümkün qədər tez zamanda dayanıqlı razılaşma əldə etmək məqsədi ilə mümkün elementlərin nədən ibarət olduğunu daha yaxşı başa düşürük. Təşəkkür edirəm. Proses başlayıbmı? Proses başlayıb, bu açıq aydındır, proses bu gecə başlayıb.